Məqsədimiz odur ki, prezidentimizə müraciət eləyək, xahiş eləyək ki, prezidentimizdən bizim uşaqları əf eləsin. Onların işinə baxılsın. Deməli, cavan uşaqdır, 19 yaşından düşüb. Demirəm ki, o uşağın səhifi yoxdur. Səhifi varsa da 20 ildir bu cəza çəkir. 39-40 yaşı olur ya bugün sabah. 20 ildir ki, uşaq cəza çəkir. Xahiş edirəm prezidentimizdən, gəlmişəm, kömək istəyirəm, onu əf eləsin. Onun işinə baxsınlar, düzgün, çox ağır cəza verilib mənim oğluma. Demirəm ki, düzgün eləməyib, oğlumun da səhifi olubdur. Ancaq ki, xahiş edirəm ki, bu işi elə eləsin ki, cavan uşaq da ömrü puç olub gedib deyil, cavanlığı gedib, özüm xəstəyəm, tək anayam. Yenə prezidentimizə müraciət edirəm, xahiş edirəm ondan ki, mənim bu ömürlük valideynlərin səsini eşitsinlər, səsimizə səs versinlər. Artıq dərəcədə xahiş edirəm prezidentimizdən, gücü çatan insanlardan, Əf komissiyasının üzvlərindən, deputatlardan, kimin gücü çatır? Əsas prezidentimizdir. Prezidentimizin səlahiyyətindədir bu işlər. Xahiş edirik, bizlərə kömək eləsinlər. Biz anaları ölüb gedirik, hər şeyimiz əlimizdən gedib, cavanlığımız əlimizdən gedib, uşağımızın cavanlığı əlindən gedib. Demirəm ki, deyir, onların səhifi olub. Amma ki, dəqiqliklə baxsınlar, bu işi araşdırsınlar, bu işdə haradasa köməklik eləsinlər, əf eləsinlər bu uşaqları. Artıq dərəcədə xahiş edirik prezidentimizdən, bizim səsimizə səs versin, səsimizə eşitsin. Nə olar? Nə olar, kömək eləsinlər bizə. İndiyə qədər rəsmi Əf komissiyasına müraciət etmişsiniz və bir də yəni övladınız özü şəxsən Əflə olub. Oğlum deyib. Oğlumla mən danışmışam, oğlum deyibdi Əf komissiyasına müraciət. Mən deləmişəm dəfələrlə, bir dəfə yox, 20 ildir yazıram, 20 ildir müraciət edirəm. Xahiş edirəm prezidentimizdən, nə olar bizim səsimizə səs versinlər. Nə olar bizim səsimizi eşitsin, biz də bu Azərbaycan dövlətinin vətəndaşlarıyıq. Üzümüzə baxsınlar, nə olar bizi də eşitsinlər, nə olar xahiş edirik. Artıq dərəcədə xahiş edirəm, yalvarıram. Mənim də bir balama kömək eləsinlər, bütün bu ömürlükdə olanların hamısı əziyyət çəkirlər. Demirəyə günahları yoxdur, günahları varsa da layiqli cəzalarını çəkiblər. Qarabağ partizanları 21-22 nəfər həbs olunub, ən kiçik yaşlısı mənim oğlum olubdur o dəstənin içərisində. Yenə də şikayətim yoxdur, kimdənsə şikayətçi deyiləm. Ancaq xahiş edirəm, kömək eləsin. Kömək eləsin, bizim səsimizi eşitsin prezidentimiz. Özünüzü təqdim edin. Ələsgərov Aziz Zirəddin oğlu, Ələsgərov Nizam Zirəddin oğlunun qardaşıyam. Xanım çox düzgün buyurdu. Yəni, heç kəs günahsız həbsə düşmür. Heç kəs də sığortalı deyil ki, heç kəs səhv eləməyəcək, günah eləməyəcək, cinayət eləməyəcək. Orada ömürlükdə yatanlar çoxları güllələnmədən ömrüyə çevrilənlərdirlər. Cənab rəhmətli öndər onları əff elədi, ömrüyə saldı. Ancaq onlar hər gün ölüb dirilirlər, onların hamısı xəstədirlər. Heç olmasa son günlərini, son aylarını öz doğmalarının yanında keçirdə bilərlər. Bunlar onsuz da lazım qədər cəzalarını alıblar. Heç olmasa ailələrinə qayıdıb 5-10 günə qədər ömürləri varsa orada ailələrlə yaşaya bilərlər. Bizim cənab prezident də çox humanist prezidentdir, bağışlayandır. Yəqin ki, əff eləyər, bağışlayar. Aidiyyəti qurumlar da cənab prezidentə düzgün məlumat versələr ki, bəs elədir, belədir. Bunları artıq ömürlərini sonra çatdırırlar, hamısı xəstədirlər. Ömürlük verirlər. İki qardaş olub, bir qardaş. İki qardaş olub, bir qardaşı məhkəmə vaxtı çağırıblar, yer vaxtları dəyişdirirlər. Bir qardaşı yoxa çıxdı, oğurlandı, nə oldu bilinmədi böyük qardaş. Bu qardaş, o qardaşın işində qoydular bu qardaşın üstünə. Orada hələ kim qalıb, ana xəstə, ata xəstə qalmış olur özüm tək. Xahiş edirəm Mehriban xanımdan bizim səsimizə səs versin. Heç olmaya bilək ki, iş verilib. İndən belə olsun, bir ili, iki ili bilərik ki, iş verib. Ana xəstə, ata xəstə, özüm onkoloji xəstəyəm. Xahiş edirəm bu işlərə baxılsın. Əvvəllər də müraciət etmişsin. Eləmiş, çox eləmiş müraciət. Müraciət eləmədiyimiz yoxdur. Özü də müraciət eləyib. Özü də xəstədir, gözü görmür, əməliyyət lazımdır. Bir dəfə olunub, ikinci dəfə gözü yenə görmür. Bizi gedin həftə görmə. Bizi gəlmişik. Bura ərzə yazmışıq ki. Biraz yüksək danışın, xayiş eləm.
Afganistan'ın sədri qəbul eləsin bizi. Olan işlərinə baxılsın ki, 28 ildir sədri, 28 ildir. Daha tutulur. İçəridə olan nəyinizdir 28 il cəzasına? Yaxın qoxumundur. Yaxın qoxumundur. Babayev Seynala. Babayev Seynala. Hansı mövzu ilə həbs olunur? Siyasi məhbusdur yoxsa? Yox, siyasi məhbusdur. Siyasi məhbusdur. İndiyə kimi hansısa rəsmi qurumlara müraciət eləmişsiniz? Çox eləmişim. Artıq 28 ildir məhbus həyatı yaşayır. Bəli, özü də eləyib oradan, özü də içəridən. Kimə müraciət eləmişsiniz? Hansı quruma məktub yazmışsınız, müraciət etmişsiniz? Prezident Administrasiyasına yazmışıq, Afganistanına yazmışıq. 10 ildir yazırıq, 15 ildir yazırıq. Xeyri yoxdur. Yəni, heç bir baxılmaq var onun məsələsində. Özü də ki, o güllə kamerasından, yəni güllə statiyası alandan içəridədir. 28 il. Hansı maddənin həbs olunub? 120.1. 120.1. Bax, indi hal-hazırda bilirsiniz ki, qarşıda deməli, bizim dələ gözləntimiz ondan sərəncamı olacaq. Deyirlər, may ayında Allah qoysun, inşallah əf olacaq, amnist olacaq. Biz də oyun əlaqədar gəlmişik ki, müraciət edək, qoy bunların da işlərinə baxılsın. Yəni, həmişə əf olur, əf komissiyası, əf verirlər, yəni, prezident əf verir, amma bunlara nəsə şamil olunmur. Kazım, Cəmal qızı. Qazax rayonundan gəlmişəm. Kazımova Arifin anasıyam. Məhbus hansı mövzuda? 26 ildir şeydə ömrü cəza məhkəməsində. Amonçu olur. Amonçudur. Hə. Siyasi mövzuda. Ay sağ ol. Ondan bəri yatır. 26 ildir ağırdır. Zulüm çəkir. Nə deyim vallahi, tək qalmışam. Ortada qalmışam, yəli yeliyənim yoxdur, yaşlanmışam. İstəyərdim indi bizim prezidentim onları əf eləməyini, xahiş eləyərdim, yalvarardım. Onlara bir köməklik eləsin, heç olmasa məni də oğlum aparsın, çiynində basarsın, onu arzulmuram. Yəni nə qədər olar, yetər bu qədər ağır cəza, yetər. Valla yoxdur, yoldaşım ölüb, təkcə yəni. Evliydi mi? Yox, yox, uşaq idi, subay idi. 20 yaşında. Hə, ondan bəri də yatır. Nə deyim, yaşda gəlibsə, 26 ildir yatır. 46 yaşı var həm. 48. 48. Hə, 48 yaşı var. Elə onun da ömrü günü getdi daha bəsdirdi. Ama indən sonrası da insafa gəlin, rəhmə gəlin. Bu ömrü həbsdədən ham sonsuzdur artıqlaması ilə cəzasını çəkib. Orada yatmağının mənası nədir? 30 da yatsa. Sizə bir faydası yox, 40 da yatsa faydası yox. Heç olmasa çıxsın bir anasını aparsın, hər kəs basarsın qavırsanlıqda. Hər oğul, hələ ana istəyər ki, oğlunun çiynində geçsin. Onu arzulayaram. Heç olmasa onun çiynindəsə gedim elə rahat yatayım. Biləyim ki, evində də, qapısında, bacasında da hərrənir. Bir başa çür. Denən 26 ildir bu analar nə zulüm çəkir. Onunla bərabər biz daha çox cəza çəkirik. Bizim günahımız nə idi, suçumuz nə idi ki, bu günləri biz görürük.